Bu gün Azərbaycan kino günüdür. Ümumilli lider Heydər Əliyevin 2000-ci il 18 dekabr tarixi sərəncamil avqustun ikisi kino işçilərinə peşə bayramı Azərbaycan kinosu kimi qeyd olunur. Dünya kinosunun tarixələ üst üstə düşən Azərbaycan kinosu da ilk vaxtlar səssiz və ağ-qara, sonradan isə rəngli və səssiz formatda olub. Azərbaycanda səslı filmlər çəkilsə də onlar həm sənədli, həm də bədii film janrlarında olub. Azərbaycan çoxlu sayda kinoları var. Onlardan biri də Şəhərli Çərəkdir. İkincisi isə Ögey Ana, üçüncüsi Bəxtiyar, dördüncüsü isə Görüş filmidir. Bu gün həm də Fəhrətdin Mənavovun ad günüdür. Fəhrətdin Mənavov 2 avqust 1955-ci ildə Xankənddə anacan olub. Dövlət İncis Sənət İnstitutunda təhsil alıb. 1987-ci ildə isə Azərbaycan əsərlərin əməkdar artı